Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda satılan 1.7 sotda 3 otaqlı paket kupçalı həyət evimizi təqdim edirəm. Evimiz yerləşir Hövsan qəsəbəsində, Ləvəngi deyilən ərazidə, mərkəzi yoldan avtobus dayanacağından piyada bir 5 dəqiqəlik məsafədə. Bu bizim evimizin üz görünüşü. Həyətə rahat şəkildə maşın daxil ola bilir. Hörmətli izləyicilərimiz, evimizin içində tamamlama işləri gedir. Yəni çox az müddətdə ideal vəziyyətə təhvil veriləcək. Evin yanına keçməyə arxasında məsafə saxlanılıb. Geniş, hündür zirzəmisi var evin. Kombi burada quraşdırılacaq. Hər tərəfində yaşayış alan evləridir. Daxil olaraq evimizə, dediyim kimi evin içində tamamlama işləri gedir. İdeal vəziyyətə təhvil veriləcək. Bu ayaqaltı kermoqranit olan hissə istipoldur. Mətbəximiz burada yerləşir. Bura bizim qonaq otağımız. Ümumi sanitar qovşaq burada döşəmə ayaqaltı istipoldur. Yataq otağımız. Daha doğrusu uşaq otağımız. Burası bizim yataq otağımız. Yəni çox az işləri qalıb. Qapılar, plintus, cüzi tamamlama işləri qalıb. İdeal vəziyyətdə təhvil veriləcək. Qaz, su, işıq fasiləsizdir. İstilik sistemi kombidir. Kommunallar 24 saat, yəni daha doğrusu su 24 saat gəlir. Əlavə ehtiyat su anbarı da var. Kamerası quraşdırılıb. Yəni 24 saat kamera çəkir. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsən qəsəbəsi Ləvəngi deyilən ərazidə avtobus dayanacağından piyada 5 dəqiqəlik məsafədə 1.7 sotda 3 otaqlı paket kupçalı həyət evi satılır. Qaz, su, işıq fasiləsizdir, istilik sistemi kombidir. İdeal vəziyyətdə təhvil veriləcək. Qiymət 91 min manat. İpotekada yararlıdır.